Ermənistanın şimal-cənub nəqliyyat dəhlizinə alternativ yaratmaqla bağlı istəkləri növbəti təxribatdan başqa bir şey deyil. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov belə deyib. Bildirib ki, bu Ermənistan hakimiyyətinin arzusudur, ancaq reallıqdan çox uzaqdır. Astarada biz artıq yolu tikmişik. Onunla da bu artıq məsələ demək olar ki, öz həllini tapıb. İnşallah Rəşid Astaranın da tikintisi qurtaracaq və bununla da məsələlər tam bağlanmış olacaq. Sözdür, onlar sözdə deyirlər, amma biz işdə görürük. Bu cənab prezidentin siyasətidir və hər şeydən ermənilər kənar qaldıqları kimi, aqressor olaraq kənar qaldıqları kimi bu dəfə də kənarda qaldılar. Çünki onlar qonşuluq siyasətini, sülh siyasətini aparmırlar. Onlar qəsbkarlıq siyasətini aparırlar və həmişə də qəsbkarın da axırı yoxdur.